Salam hörmətli Qanazlı əzərimiz. Bu gün də məsiməsas qəsəbəsində mərkəzində şəxsi tikili. Evimiz ümumilikdə hörmətli Qanazlı əzərimiz 3 sot yarım torpaq sahəsinin yaxınında. Sənəddə 3 sot 20 kvadratdır, amma belənsə 3 sot yarım yaxın torpaq sahəsi üzərində inşa olunub. Onu qeyd etməlisə. Evimiz ümumiyyətlə 240 kvadrat Evimizin ümumiyyəti tikinti sahəsidir. Şəxsi tikilini xatırladımsa, mərtəbə arası manat betondur. İndi inşallah, eləən dəqiqələrdə mən evimizləsən tanış edəcəm. Birincilə də həyətənin sahəsini tanış edəcəm. Evimizin bax fasad görünüşü. Bu da gördüyünüz kimi bax pəncərənin üstü kəmərdir. Ortundan bir dənə manat gedir və yuxarıdan da bir dənə də əlavə olaraq kəmər gedir. Gördüyünüz kimi. Burada isə bax belə bir balkondur happeler bir balkon istəsidir. Burada gəldəndə istəyə görə burdan da solda saxlamaq olar. Yəni rahatsızla maşının həyətinin iki dənə maşın daxil olur. Üstün ipsetkada vura bilərsiz, seçimsizəndir. Yəni bu sahəyində siz yenə də əkin sahəsi saxlayıbız, ağac gül əkmək üçün və yoxsa ki ümumi buranır ə boya boy bra tam edə bilərsiz. Ağaz güləşmə üçün bax burada sol tərəfində saxlaya bilərsiz. Burada deyəndə həqiqətində əlavə olaraq tikintisi var ki, yəni əl damı kimi, yəni ə, həm sanuz, sanitar qoşum əl damı, yəni yarada bilərsiz burada yəni, əsas tikintisi var. Yəni bir dənə yəni, qalıb sütun xırçasına vurmaq qalıb. Burdan da qapısı var, onu da göstərdim sizə. Bir də xatırladım ki, evimiz düz mərkəzi yolun üzərində yerləşir. Mərkəzi yolun məsafəsi demək olar ki, maksimal dərəcədə 150 metr, 170 metr məsafədə yerləşir. Evimiz 3 sot yarım torpaq sahəsinə yaxınlanıb yaxın, yaxın ümumiyyətlə torpaq sahəsidir. Qanunu sənədli birbaşa çıxarışdır. Buradan evə asan da məsafəsi var. Onu göstərdim ki, bax burdan gördüyünüz kimi tulla kimi bax verilib burdan bax belə bir tuldur. Qaz, su, işıq mərkəzi konsentbullar hamısı tam qaydasındadır. Ümumiyyətlə çox perspektivli yerdir bura. Yəni burada hamsı villalardır. Burdan mən sizə podvanı göstərdim ki, fondamenti deməli ki, 60-ın 80-ə fondamentidir. Burda porun altında mən sizə görsüm, gördüyünüz kimi e, birbaşa stiklavatla da çəkilib ki, yəni yerdən ümumiyyətlə birbaşa soyuq çəkməsin. Bir də ət yaylan sahəsini göstərdim. Ondan sonra mən sizə evimizin içini tanıtdım. Burda gördüyünüz kimi ev, evdən səbayı burda. Demək olar ki, paxta 2 sot yaxın torpaq sahəsi ümumiyyətlə qalıb evin qarşısında. Ümumiyyətlə 3 sot yarım heyran torpaq sahasında inşa olunub və evimizin ümumi 240 kvadrat tikinti sahəsidir. İndi isə evimizi bax görsədim sizə evimiz 5-6 dar kürsüdədir. Yəni evimiz bax mərtəbə arası manat betonlu və gizli digərlərinə kimi çəkilib burda və kolonlar da var burda. Evimiz 4 dövrəmə kolonla tikilib. Onu da xatırladım sizə. Evin arxa tərəfində görsədim sizə. Burda saxt təhlükə götür bütün mətbəxi də kombili işlək vəziyyətdədir. Burada evin arxasında da yer saxlanılıb ki, yəni əlavə bir torpaq sahəsi saxlanılıb ki, burdan da gəlin də krovovka eləmiş. Bax gördüyünüz sağ tərəfinə görsürsüz, bax kolonlarla tikilib və təzən bir nədə kolon yuxarıdan gedir. Evimizin sol tərəfindən də kolon gedir. Hörmətli qonaqlarımızın pəncərələrinin hamısının üstündən ayrıca manat beton gedir. Burda da gördüyünüz kürsüsü var bu ordan. Yəni evin kürsü yetərincə genişdir, böyükdür. Harda-sə 5-6 daş kürsüdədir hörmətli qonaqlarımızın. İndi isə evimizin içini də mən sizə tanış edim. Bax, burada gördüyünüz bax bu yer, yəni burada gözəl bir setka yeridir burada. Yəni xan açfıqasına və yuxarıdakı məsələn lam birinə vurasılıb, çox gözəl bir yerdir ki burada. Yəni rahatlıq stolsuq qoy burada rahat istirahət edə bilərsiz. Kanalımıza abunə olmağı video bəğənməyi unutmayın. Yeni satışa çıxan evlərlə birinci növbədə tanış ola vəs inşallah ev olmui insanlar Allah tərəfi belə gözəl evlər qismət etsin. Bax, belə bir evimizin girişi var. Sol tərəfdə ikinci mərtibəyə qalxan pilləkəni gördünüz ki, manat betonla pilləkandır. Evdə hırdavat parça işlər tamamlanma işləri qalıb ki, yəni burada pilləkanın yığılması, mənzərlərin qoyulmasıdır. Və gördünüz, bax belə bir geniş bir xoldur və qarşıda üzbüzə qonaq otaq, sağ tərəfdə isə mətbəxdir. Evin hündürlüyü də 3 metr 20 santitdir, hörmət qanalı. Bu gördüyünüz bax bu xol qranat metlanla döşənmədi, istıpolla təsirsiz olmadı və mətbəxdə istıpolla təsirsiz olunmadı. Birinci növbədə mənim mətbəxi ilə tanış edəcəm. Bax, belə bir mətbəx, geniş bir mətbəxi var. Mətbəxdə 2 dənə pəncərədir. Bir başa qapağa baxan və bir ə, sağ tərəfinə baxan da pəncərə var ki, yəni skvazino pəncərədir. Bu gördüyünüz mətbəx mebelləri bu evimizin içində qalacaq. Onu xatırladım sizə. Kombi də qalacaq evimizin içində. Elimiz evimiz, evimiz belədimdə hörmət qanad edəcəyimiz çox təzə olaraq əlim yanda satılır ana yəni, sıf bu evin torpağının qiyməti yəni reallıqda bu günkü gündə ə, 70 mindən yuxarıdır ki, aşağı deyib, onu xatırladımsa. Bura isə bizim qonaq otağıdır. Bu evimizdə isə ümümmət evdə gördüyünüz kimi divarlar ağardılıb, kombi sistemi çəkilib, kombi sistemi ləfazədə elektrik sistemi çəkilib və burada qalıb sadəcə ə, aboy və bir də qapıları qalıb. Bax bu tərəfə də kombi sistem çəkilib, onu da göstərmisə. Burada ERT kartları çəkilib, orada TV kimi çəkilib. Bax belə bir 30 kvadratlıq hörmətli qonaq otağımız, evimizin qonaq otağıdır. Evimiz e, bir daha xatırlam 240 kvadrat ümumi tikinti sahəsidir. Burada da gördüyünüz kimi bax belə bir televizor yeri var. Bax belə bir 30 kvadratlıq qonaq otağıdır. Evimizdə çox düzülüşlər qalıb. Deməli olar ki, evimizin 90% da görülüb. Yəni 10% da burada aboy, plekant və bir də qapılar qalıb. 15 kvadratda evimizin ümumi mətbəx hissəsidir. Burada isə görsədəm ki, sabah istopolların kollektor hissələrini də görsədəm ki, hamısı ayrı-ayrılıqda, hamısı çəkilib, hazır vəziyyətdə saxlanılıb. İndi isə ikinci mərtəbəsinə məhz tanış edim. İkinci mərtəbədə gördüyünüz ki, bax belə bir gözəl bir ayaq mətbəx var, şövbənd var və plastik pəncərlər də hamısı puteskidir. Onu da qatarladım sizə. Yəni yerli maldan istifadə olunub. Burada da görsənizsə manat betonla təchiz olunub. Bu reseymizin ikinci mərtəbəsidir. İkinci mərtəbədə görsəmiz sol tərəfdə sanataq oçda sağ tərəfdə sanuzeldir. Balkona çıxan qapıdır. Burada bir otaqdır, ikinci otaqdır, üçüncü otaq, dördüncü otaq və beşinci otaq. Ümumiyyətlə ikinci mərtəbədə 5 də otaqdır. Ümumiyyətlə evimiz 6 otaqdan ibarətdir və birinci növbədə mən isə otaqlardan tanış edim. Bax, belə bir otaqdır. Yəni bu ikinci mərtəbədə gördüyünüz kimi ancaq evin aboşlayığa bir də laminatlayıq. Yəni betondan səbət çornop ol düzülüb. Yəni birbaşa betonun üstündən laminat vurulmur. Bax, gördüyünüz çornop ol düzülüb və çornopun üstündən də laminat vurulacaq. Yəni belədirsə bu evin ümumi xərci, demək olar ki, hardasa maksimal dərəcədə 8-10 min manat ümumiyyətlə evin ümumi xərci qalıb ki, evimiz tam ideal vəziyyətdə olsun. Burası O mütləq ikinci mərtəbəyə yerləşən ikinci yataq otağıdır. Burdan da pəncərəsi birbaşa öz həyətinə baxır. Onu xatırladınızsa, yəni bir də xatırlayın, bura perspektiv yerdir, prestijli yerdir bura. Burada da ikinci mərtəbə kombi işlək vəziyyətdədir. Və burada solda 1, 2, 3-cü otaqlar qalıb. Bura da bax otaqlarımızdan biridir. Evimiz yaşayış evidir, bir də xatırladınızsa, şəxsi tikilidir. Dörd tərəfinə qoşadaş, mərtəbə arası manalət betonla man təciz olunub. Bura isə evimizin pəncərəsi gördüyünüz qarşı açıqdır və ə, hasardan məsafəsi demək olar ki, metr yarım məsafəsi mövcuddur. Bura isə 4-cü otağıdır. Bax bu otağımız da yetəncə genişdir və burada sol tərəfdə gördüyünüz gizli şifanyer üçün və yaxud şkafson deyə saxlamalıyam ki, burdan gizli şifanyer şkaf yuldura bilərsiz. Onu da hatırladımsa. Bu pəncərənin də qarşısı açıqdır. Ümumiyyətlə pəncərənin qarşılar hamısı açıqdır, bir başı hamısı. Sol tərəfə baxan tərəfi hamsəhayətinə baxsaq, sağ tərəfə baxan təbələsə, hamısı qarısı açıq formalıdır. Nə Elə isə irəlidə, əllərdə də qarısını kəsən bir maneə yoxdur, çünki hasardan metr yanından çox məsafəsi var və evin hündürlüyü də demək olar ki 8 metrə yaxındır. Ümumi evin hündürlüyü 8 metrə, daha doğrusu 9 metrdən çoxdur. Burası da sonuncu yataq otağıdır. Bir də xatırladım, evimiz 2 mərtəbə, 240 kvadrat, 3 sot yerin torpaq sahəsinə yaxın, 6 otaqlı şəxsi tikili. Evin 90% işləri görülüb. Mərtəbə arası manav beton. Burda isə ikinci mərtəbədə sanitar qovşağı və sanozet gördüyünüz kimi aylarında. Burada bir dənə yer imetlağı vurulub. Ancaq kafeellər qalmış. Yəni onun istifadəsi. Bə bu burda gördüyünüz isteklavatına kimi vurulub, kırışan isteklavatına kimi vurulub. Yəni burası sanozelidir. Buradan da sanozeni görsəniz, bax qoşa daşla inşa olunub. Burada isə sonunda mən sizə mətbəx, e, balkonla tanış edim və burada gördüyünüz telefon və optik interneti də mövcuddur burada. Bura isə bizim balkonudur. Bax, belə bir balkon mövcuddur burada. O, burada və burada manatbetonla tərtib olunub və kırışsız gördüyünüz bax çorno poluna kimi bax belə döşəmə sıx döşəmə çorno poluna kimi döşənib. Və bu gördüyünüz bax bu kolonlar da hamısı, yəni həqiqətən də evimiz çox möhkəm tikilidir və buradan mən sizə bir daha həyət yanı sahəsini göstərdim. Bax belə bir gözəl bir həyət yanı sahəsi var. Ətraflı məlumat üçün zəhm vrə bilərsiniz. Kanalımıza abunə olmağı video bəyənməyi unutmayın. Yeni satışa çıxan evlərlə 1 Nəvbəst start toplusuz. Xatırladım ki, evimiz mərkəzi yolda 521 nömrəli avtobus marşrut xəttinə maksimal dərəcədə 150-170 metr məsafədə yerləşir. E, Presti cli yerdir. Məktəb, şok market, bravo. ümumiyyətlə Brown market əraz market bələdiyyə hər şey deməli axı bu evin yaxınlığındadır. İnşallah ev olmui insana Allah Tala belə gözləyə və qismət etsin. Kanalımız abunə olma videobəmi unutmayın. Yenə saça çənablarla birinci növbədə siz tanış ola bilərsiniz.